Rüstəm müəllimin istefasından sonra Milli Şura daxilində və ətrafında sakitlik yaranması vəzinə daha da gərginlik yaradılır. Yanvarın 7-sində Müsavat Partiyası Milli Şuranı tərk edib. Bu haqda qərar Müsavat Divanının keçirilən iclasında qəbul edilib. Partiya bəyanatla da qəbul etdiyi qərarı təsdiqləyib. Müsavat Partiyasının divanı prezident seçkiləri ilində və prezident seçkiləri ilə əlaqədar yaradılan Milli Şuranın bundan sonraki fəaliyyətində Müsavat Partiyası üzvlərinin iştirakını məqsədə uyğun saymır. Müsavat Partiyası Milli Şurada fəaliyyət göstərən qüvvələrə uğurlar arzulayır və onlarla həm ikitərəfli, həm çoxtərəfli funksional əməkdaşlığa hazır olduğunu bəyan edir. Milli Şuranın sədri Cəmil Həsənli də öz növbəsində Müsavat Partiyasının qurumu tərk etməyinə münasibət bildirib. Mən Müsavat Partiyasına uğurlar arzulayıram. Milli Şura toplanacaq, müzakirə edəcək və müsavatın qurumu tərk etməyinə münasibətini bildirəcək. Azad Xəbər.net saytına mövzu ilə əlaqədar olaraq Milli Şuranın üzvü Oqtay Gülaliyev münasibət bildirib. Ekspert, müsavat partiyasına gedənə yaxşı yol dəyərlər ismarcını da deməyi unutmayıb. Bu həm gözlənilən idi, həm də gözlənilən deyildi. Gözlənilən idi o mənada ki, bilirsiniz ki, artıq müsavat partiyasında bununla bağlı, Milli Şuradan ayrılması ilə bağlı partiyanın xeyli vaxtı ki, müzakirələr gedirdi və bu müzakirələrin davamı olaraq Milli Şuraya daxil olan partiyalar, hərəkat və gənclər təşkilatının rəhbərlərindən ikitərəfli görüşlər keçirilib, onlarla əməkdaşlıq sazişinin imzalanması təklif olunurdu. Həm də qurumun daxilində bununla bağlı müəyyən müzakirələr gedir. Yəni, bu baxımdan gözlənilən idi. Amma bizdə olan məlumata görə Müsavat Partisinin son məclisində həm partiyanın rəhbəri, həm də digər şəxslər, bəzi şəxslər çıxış edib Milli Şurada qalmaq istəklərini bildirmişdilər. Amma bütün hallarda qərar Müsavat Partiyasının qərarıdır və bizim Milli Şura olaraq həmin qərarı qəbul etməkdən başqa yolumuz yoxdur. Yəni, biz Müsavat Partiyasının Milli Şuradan getməsinə təəssüflənirik, amma onların da yəni qərarlarına hörmətlə yanaşırıq. Rəqib partiyaların ekspertləri Müsavat və digər müxalifət partiyalarının Milli Şuranı tərk edəcəyini söyləmişdilər. Onların bu proqnozu ilə sonuncu hadisələr üst-üstə düşür. Buna necə şərh verə bilərsiniz sualına Oqtay Gülaliyev belə cavab verdi. Mən bu barədə nəsə demək çətinlik çəkirəm. O baxımdan ki, iqtidar nümayəndələri həmişə müxalifətin hər hansı birliyi yaranırsa, onun dərhal dağılması, parçalanması və sıradan çıxmasına çalışır. Və eyni zamanda onların verdiyi bütün açıqlamalar da bu istiqamətdə olur. Sonuncu tezlə bağlı hesab edirəm bu sualın cavabını Milli Şuradan çıxan Müsavat Partiyası və onun bu partiyanın Milli Şuradan çıxarmasına səs verən insanlar qərar verməlidir. Bizim bir daha bununla bağlı mövqeyimiz odur ki, biz Müsavat Partiyasının Milli Şurada qalıb fəaliyyətini davam etdirməsini istəmişik və bütün bu istiqamətdə gedib bütün fəaliyyətlər və bütün müzakirələrdə əsas müzakirə mövzuları. Amma təəssüf ki, son anda Müsavat Partiyası bu qərarını qəbul etdi və belə deyək ki, Milli Şuradan getdi. Gedənə yaxşı yol deyərlər. Suriyada daha bir azərbaycanlı öldürüldüyü barədə xəbər yayılıb. Məlumata görə həlak olan terrorçu Suriyada Bəşər Əsədə qarşı vuruşan İraq Şam İslam Dövləti terror qruplaşmasının üzvüdür. Pirmovski Muhammed ləqəbi ilə tanınan Azərbaycan vətəndaşının Bəşər Əsəd qüvvələri tərəfindən öldürüldüyü bildirilir. Pirmovski Muhammedin meydanın fotoları sosial şəbəkələrdə də paylaşılıb. Qeyd edək ki, bir neçə gün əvvəl Suriyada daha iki azərbaycanlı vəhabi öldürülüb. Onlar Əl-Nüsrə cəbhəsinin sıralarında döyüşən Namiq Əsgərov və Azəri Seyfullah ləqəbli Sultan adlı şəxsdir. Xarici İşlər Nazirliyi son günlər Suriyada Azərbaycan vətəndaşlarının öldürülməsi ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elman Abdullayev bildirib ki, Nazirlik Suriyada baş verənləri yaxından izləyir. Suriyada vəziyyət hazırda gərgin olaraq qalır. Biz əvvəllər də qeyd etmişdik ki, bununla əlaqədar Azərbaycanın Suriyadakı səfirliyi fəaliyyətini dayandırıb. Buna baxmayaraq, biz Suriyada baş verənləri yaxından izləyirik və ilk növbədə çalışırıq ki, orada öldürüldüyü bildirilən şəxslərin Azərbaycan vətəndaşı yaxud azərbaycanlı olub-olmadığını müəyyənləşdirək. Həmin şəxslərin Azərbaycan vətəndaşı və yaxud azərbaycanlı olması müəyyənləşərsə, bundan sonra araşdırılmalıdır ki, onlar Suriyaya hansı yollarla və hansı vasitələrlə gedib çıxıblar. Qeyd edək ki, Suriyada vəziyyət gərginləşəndən sonra xeyli sayda Azərbaycan vətəndaşı bu ölkəyə gedərək müxtəlif radikal terror qruplaşmalarının tərkibində hökumət qüvvələrinə qarşı vuruşmağa başlayıb. Ötən müddət ərzində həmin döyüşlərdə 100-ə yaxın Azərbaycanlı həyatını itirib.
Onların bir çoxlarının fotosu sosial şəbəkələrdə yayılıb. Təkcə son bir həftədə Suriyada 4 Azərbaycan vətəndaşının öldürüldüyü bildirilir. Xatırladaq ki, Qubada radikal yeni qruplaşmalara qarşı əməliyyat keçirilib. Əməliyyat gecə saat 1 radələrində Qubanın Rustov və 2-ci Nüqədi kəndlərində baş tutub. MTN-in yerli polislə birgə keçirdiyi əməliyyat nəticəsində 4 nəfər həbs edilib. Həbs edilənlərdən birinin adı Vəfanur Məmmədov Qeybulluoğlu olduğu deyilir. O Rustov kənd sakinidir. 2-ci Nüqədi kəndindən isə Nizami adlı bir şəxsin həbs edildiyi deyilir. Adı məlum olmayan daha 2 nəfər saxlanılıb. Onların xəvaricilər olduğu bildirilir. Saxlanılardan partlayıcı maddələr qustar üsulla hazırlanmış əl qumbaraları aşkarlanaraq götürüldüyü deyilir. Bugün işləyən hər bir Azərbaycan vətəndaşı banklardan kredit götürmək imkanına malik deyil. Səbəb isə birdir. Azərbaycan bankları kreditləri olduqca yüksək faizlə verir. Təsadüfü deyil ki, dünyada ən yüksək faizlə kredit verən banklar arasında Azərbaycan banklarının adı da çəkilir. Belə ki, normal inkişaf etmiş ölkələrdə kreditlər illik 5-10% ilə verildiyi halda Azərbaycanda bu göstərici hətta 36% çatır. Müqayisə üçün bildirək ki, qonşu Türkiyə və Gürcüstanda kreditlər illik təxminən 10% ilə verilir. MDB ölkələrinin çoxunda faizlər 10-20% arasında dəyişir. Baltikyanlı ölkələrdə, məsələn Latviyada kreditin qiyməti heç də 10% də çatmır. Dünyanın ən böyük ölkələrindən olan Çində bu rəqəm 6, Avstraliyada isə illik 3%-dir. Neft ölkəsi olan Norveçdə bank faizləri 2-3% ətrafındadır. Avropa və Amerikada bank faizləri 7%-dən yüksək deyil. Bir çox müsəlman ölkələrində isə banklar faizsiz işləyir. Bəs görəsən, Azərbaycan banklarının kredit faizlərinin yüksək olmasının səbəbi nədir? İqtisadçı ekspert Natiq Cəfərli belə cavablandırdı. Azərbaycanda bank faizlərinin yüksək olmasının əsas səbəbi inzibatçılığın olmasıdır və bazarın çox həddindən artıq qapalı olmasıdır. Azərbaycan bank sferasına çox ciddi şəkildə bir neçə qrup şərəfindən nəzarət olunduğundan rəqabətli mühit çox aşağı səviyyədədir, həddindən artıq aşağı səviyyədədir. Azərbaycan hökuməti illərdir çox səhv bir siyasət yeridərək Azərbaycan bazarına birbaşa xarici bankların girişinə qadağa qoyub. Lisensiyalar verilmir və xarici iri banklar, British Bank kimi, Deutsche Bank kimi, CNBC Bank kimi iri banklar Azərbaycanda lisensiya alıb fəaliyyət göstərməyə çalışsalar da Azərbaycan hökuməti buna imkan verməyib. Səbəb də çox sadədir. Çünki belə iri banklar Azərbaycan bank bazarına girsəydilər, ciddi şəkildə rəqabətli mühit yaranacaqdı və yerli banklar hansılar ki, birbaşa bir çoxları oliqarxlara və məmurlara məxsusdur Azərbaycanda, onların bu rəqabətə davam gətirməsi mümkünsüz olacaq. Təsəvvür edin ki, Deutsche Bank kimi iri bir Alman bankı Almaniyada avtomobil kreditlərini 2% ilə verir. Və elə bir bankın Azərbaycan bazarına girib, indiki avtomobil kreditlərinin 16-20% arasında dəyişilən bir bazarda 4-5% ilə avtomobil kreditləri, mən hələ bir misalı, bir sahənin misalı götürüb izah etməyə çalışıram. 4-5% ilə avtomobil kreditləri verirsə, digər banklar buna dözə biləcəkmi? Əlbəttə ki, dözə bilməyəcəkdi və Azərbaycanda rəqabətli mühit olmadığından bu bankların çoxdan iflasa uğraması və qeyri-legal qazanc qazanmasını, yəni haqsız rəqabətdən qazanc əldə etməsinin qarşısını alacaqdır. Yanvarın 7-sində bir qrup neftçi ixtisara düşmələrinə etiraz olaraq aksiya keçirib. Səbəb Bahar Enerji LTT şirkətinin bir çox işçilərinin ixtisara salınmasıdır. Şirkətin kompleks qazma işləri trestində idarələr ləğv edilib. Bir neçə günə Bahar Enerji şirkətinin qazma trestini alacağı və buna görə də ixtisarların davam edəcəyi bildirilir. Qeyd edək ki, Bahar Enerji Operating Company şirkəti yanvarın 1-də rəsmi məlumat yayaraq 2014-cü ildə 147 əməkdaşla əmək müqaviləsini yenidən bağlamayacağını bildirib. Neftçilərin hüquqlarını müdafiə təşkilatının rəhbəri Mirvari Qəhrəmanlı azadxəbər.net saytına kütləvi ixtisarlarla bağlı açıqlama verdi. Adətən ləğvdə, ixtisarda kütləvi daşıyanda 3 ay qabaq, həmkarlar təşkilatı haqqında qanuna görə 3 ay qabaq xəbərdarlıq olunmalıdır həmkarlar təşkilatı. O da özün fikrini bildirməlidir. Ya hədmə, ya yox. Burada heç səs çıxmır. Görürsünüz ki, həmkarlar təşkilatının varlığı, yoxluğu bu proseslərdə heç hiss olunmur. Çox təəssüflər olsun, amma hər ay bu çölə atılan, işsiz qalan insanlar özlərinin əmək haqqından 2% verirlər. Və bu dəfəki ixtisarlar əvvəlkindən fərqli ixtisarlardır. Bu dəfə ömürlərini neft sahəsində keçirmiş həyatlarını və sahə üzrə ixtisaslaşmış insanlar işsiz qalır. Bugün qazma mühəndisi gedib harada iş tapacaq? Bu günləri neft çıxarma üzrə operator harda iş tapacaq? Bugün neft mühəndisi çölə atılacaq, həmin kənardan qalma mütəxəssislər vəzifədə qalacaq.
Çətini də ondan ibarət ki, dönən mən öz çıxışımda dedim ki, hal-hazırda idarələrdə attestasiya varılır. Hal-hazırda idarələrdə qara siyahı tərtib olunur. Qara siyahı ondan ötürü tərtib olunur ki, attestasiya komissiyasının üzvlərini verirlər ki, bu adamlar keçməli, bu adamlar yox. Ədalətsizlik, diskriminasiya. Axı sən belini itirirsən. Sabah hasilatın axırıncı illərdə sürətlə aşağı düşüb 7 milyon ton neft verir dövlət neft şirkətinin özü. Sabah ümumiyyətlə sənin mədəniyyətin pis günə salıq qalacaq. Problemin həlli o şikayətlərə ədalətli qulaq asmaq. Məsəl üçün, 20 nəfəri mən ora göndərmişdim. Rövnək mənə qeyd elədi ki, biz fəhlələri ixtisar etmirik. Artıq siyazəmdən zəng olunub mənə qazım idarəsində. Sahil qazım idarəsindən zəng olunub mənə ki, fəhləni işdən çıxardırlar və artıq neft daşlarından başlayıblar fəhlələrin ixtisarına. Bu, deməli, ya rövnək müəllimə yalan məlumat verirlər, mən bunu yalan üstündə dururam, çünki mən neçə dəfə rövnək müəllimin çıxışında təzadlı fikirlərə rast gəlmişəm. Və onun şöbələri ya savadsızdırlar, ya qərəzli surətdə yalan məlumat verirlər. 2014-cü ildə Azərbaycan Dövlət Neft Şirkətində 3000-ə də işçinin ixtisar edilməsi ehtimalı var. Ən son məlumata görə isə Abşeron Qazma İşləri İdarəsi bağlanır. İdarənin qazmaçıları bildiriblər ki, müəssisənin 400-ə yaxın işçisi ixtisara salınıb. Azərbaycan ordusu daha bir əsgərini itirib. Hadisə Müdafiə Nazirliyinin ən sayılı hərbi hissəsində qeydə alınıb. Hərbi hissənin əsgəri 1992-ci il təvəllüdlü Məzahir Mahiroğlu Abdullayev intihar edib. Yanvarın 11-də Müdafiə Nazirliyinin mətbuat xidmətindən faktı təsdiqləyiblər. Bildirilib ki, faktla bağlı hərbi prokurorluq tərəfindən cinayət işi başlanıb. İstintaq aparılır. Məzahir Abdullayev 2013-cü ilin yanvarında Bakının Sabunçu rayonundan həqiqi hərbi xidmətə çağırılıb. Qeyd edək ki, 2013-cü ildə Azərbaycan təhlükəsizlik və müdafiə sektorunun itkiləri 79 nəfər təşkil edib. Ötən müddətdə 96 nəfər yaralanıb və ya xəsarət alıb. Müvafiq dövrdə dünyalarını dəyişənlərin 10-u döyüş, 69-u isə qeyri-döyüş itkiləridir. Əl-Qaidə ilə mübarizə aparan İraq ordusu Fəllucədən sonra Ramadi şəhərinə nəzarət itirdi. Ordunun hava və qurudan əməliyyata başladığı bildirilir. İraq hökumətinə qarşı olan Fəllucə hərbi şurası isə Əl-Qaidəyə dəstək çıxdı. Hökumət qüvvələrinin dəstək verən digər qəbilələr isə Əl-Qaidə terrorçuları ilə qarşıdurmağa davam etdirir. Baş nazir Nuri Əl-Maliki Fəllucə sakinlərini Əl-Qaidə terrorçularını şəhərlərdən rədd etməyə çağırdı. Jurnalistlər qarşıdurmaların yaşandığı Fəllucədə vətəndaşların atəş altında qaldığını, başqa yerlərə qaçmağa çalışdığını, şəhərdə qida çatışmazlığının yaşandığını bildirir. Məlumata görə yanvarın 6-sı əyalətdə 22 əsgər və 12 vətəndaş həlak olub. Yanvarın 7-sindən isə İraq ordusu Anbar vilayətində bəzi bölgələri ələ keçirən Əl-Qaidəyə bağlı IŞİD terror təşkilatına qarşı əməliyyatlarını genişləndirdi. Hərbi qaynaqlar Fəllucə və Ramadi şəhərlərində terror qruplarını hədəfə alan hava hücumlarında ən azı 25 Əl-Qaidə terrorçusunun öldürüldüyünü bildirir. Evlərini tərk edən bölgə sakinlərinin çoxu ölkənin cənubundakı Kərbəla məntəqəsinə sığınıb. Hazırda ərazidəki sünni qəbilə nümayəndələri və Əl-Qaidə ilə əlaqəli təşkilat liderləri arasında qarşıdurmaların sona çatdırılması üçün danışıqlar gedir. Bağdat hökuməti Əl-Qaidəyə qarşı qura əməliyyatını başlamaq üçün vətəndaşların bölgədən ayrılmasını gözləyir. Misirin müxtəlif şəhərlərində cümə namazının ardından aksiyalar başlayıb. Təhlükəsizlik güzləri ilə nümayişçilər arasında yaşanan qarşıdurmalarda İskəndəriyyədə bir nəfər, ümumilikdə isə 3 insanın həyatını itirdiyi bildirilir. Onlarla etirazçı nəzarətə alınıb. Başda Qahirə olmaqla Giza, Nəsr və İskəndəriyyə kimi bir çox şəhərdə polislə nümayişçilər arasında toqquşmalar yaşanıb. Toqquşma zamanı yaralanan və qaz bombalarından təsirlənən insanların olduğu deyilir. Qeyd edək ki, yanvarın 14-ü və 15-də planlaşdırılan konstitusiya referendumu üçün boykot çağırışları artıq səslənməkdədir. Referenduma az qaldıqca toqquşmaların sayının artacağı ehtimal edilir. Ukraynada etirazlar yenidən başlayıb. 2011-ci ildə Lenin heykəlini partlatmağa cəhd etməkdə günahlandırılan 3 nəfərin 6 il həbsə məhkum edilməsi müxalifləri ayağa qaldırdı. Kiyevdəki məhkəmənin qarşısında toplanan onlarla etirazçı həm məhkəməni, həm də verdiyi qərarı qınadı. Nümayişçilərlə polis arasında çıxan qarşıdurmalarda keçmiş Daxili İşlər Naziri Yuri Lisenko da daxil olmaqla çox sayda insan yaralanıb. Etirazçılar polis şiddətinə qarşı çıxır. Bizə qarşı zorakılıq istifadə etmələrinə icazə verməyəcəyimizi söyləmişdik. Bura gəlib etiraz etməyə davam edəcəyik. Bizi qoruyacaq sopalarımız və qalxanlarımız yoxdur. Ancaq bizim birlik ruhumuz var. Müxaliflər hökumətin istifa etməsini istəyir. Digər tələbləri isə noyabr ayındakı nümayişlərdə etirazçılara zorakılıqla müdaxilə edən polislərin şəxsiyyətlərinin açıqlanması və mühakimə önünə çıxarılmasıdır.